Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyulun 14-ü saat 10:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu Mərdanlı İbadullah Məhsud oğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o tibb müəssisəsinə təxliyə olunub.